Aslan əmi getməyin. Aslan əmi bayaq eşqdən, məhəbbətdən danışdınız. Dediniz həyatda ondan ucaq bir his yoxdur. Ulu yaradan insanları yaradanda fərdlərə bölü, qadına və kişiyə. Özlərin idarə eləmək üçün bunlara ağıl verdi. Gördü nə qadın, nə kişi bir-birinə yaxınlaşmır. Onda məhəbbət hissini yaradı. Məhz bizi bugün bu həyata cəm eləyən məhəbbət hissidir. Kimin ürəyində saf məhəbbət hissi varsa var olsun o ürəyi. Temur, gəl, mən sənə ərkinən Temur deyə bilərəm, ona görə sən də bir qardaş oğlusan. Sağ ol. Hər vaxtınız xeyir olsun. Əziz, hörmətli, ülgüzlü cəmaatı, axsı cəmaatı. Şirvanımızın göz olan Aksu. Aksu bizim elimizdir, obamızdır, cemaatımızdır. Allah Azərbaycanımızı korusun, xalqımızı korusun. Şirvan məclisində də peşronla başlayarlar inşallah. Biz ta qədimdən, Aşıq Bilaldan, Aşıq Şakirdən, Aşıq Mahmuddan həməşə belə görmüşük. Bu elimizin, obamızın adəti ilə də biz hər bir zaman davam edirik. İnşallah həməşə elimizdə, obamızda gözəl məclislərdə olaq. Mən Vasif müəllimə təşəkkürümü bildirirəm, Qorxmaz müəllimə. Gözəl sənətçi dostlarıma təşəkkürümü bildirirəm, xanım müəllimizə təşəkkürümü bildirirəm. Elnur Şamaxlı, mənlə çiyin-çiyinə əziyyət çəkən qardaşımıza təşəkkürümü bildirirəm. Vah! Cavanşir Vasif oğlu, eşq olsun ki, bizi YouTube kanallarında gözəl canlandırırsan, xalqımıza tanıtırsınız. Eşq olsun gözəl Aksumuza, Aksulların şərəfinə bir öz şəninizə bir gözəl alqışlar gəlsin. Əsl Aksul alqışı. Eşq olsun sizə. Sağ olun. Həməşə gözəl məclislərinizə gələn inşallah. Gəl-gəl odlayək sinəm üstən, gəl-gəl odlayək sinəm üstən, səniyə yalmala göz, telli sazma sazım, səniyə yalmala göz, telli sazım. Thank you.
yaşa həmişe, gözəl sazma sazım, yaşayay həmişe, telli sazım ver gel, telli sazım. Cibiz dolu olsun, koyla bak hacda, eşli olsun telimiz mənimə. Böyük sənətkarımıza, aksımızın ustaz sənətkarına, eşli olsun sizlere, gözəl aksımız. Sen gemeye derde, sen düşmezsen gemeye derde, sesin gelsin perde perde asazım, sesin gelsin asazım perde perde, boy sizinle meclislerde, boy sizinle. Sazma sazım, biraz dalmay, telli sazım. Şakir Ecel seni benden ayırdı, Şakir Ecel seni benden ayırdı, de hansı diyardan taparam seni. Ay kardeş onda gezdiğimiz şehri çemenleyen, güllü yaylardan taparam seni yemen hemen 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 hemen. Həməşə toylarda xərcdir, aşığa xərcdir. Allah sizi razı olsun. Dev, nə gözəl iş görürsən bu dünyada gör. Yaxşılıq elə, yaxşı əməllərinlə ged bu dünyada. Allah bu qafıda, bu eldə Şirvanımızın gözü olan axımızda sizin qafınızı toyla açmasan inşallah. Temur sağ ol, ay Temur. Bir bura gəl. Ay qardaş bu susmaz, sənə yaraşmaz. Ay qardaş bu susmaz, sənə yaraşmaz. Dur kurbanın olum çalahı biraz, çalahı biraz, çalahı biraz, çalahı biraz. Bir elinde gelen, bir elinde saz. Hey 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 hey. Bir elinde gelen, bir elinde saz, ağır yığınaktan taparam seni aman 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 aman. Cibiz dolu olsun. Bir söz diyeceğim, ancak məclisdə indi Aksu torpağındayım. Bir balaca olabilsin, benim bu sözüme alternatif fikir olsun, onu da kabul edeceğim. Şakiri həmişə Aksulu kimi təqdim edirlər. 58-ci ilə qədər Aksun, Xəlilli kəndi Kürdəmirin inzibatı dairəsinə məxsus olub. 58-ci ildə verilib, yəni tarixi bilənlər, Aksun, tarixin bilənlər yaxşı bilir. Şakir nə Kürdəmirlidir, nə Aksuludur. Şakir Azərbaycanlı, ictimailəşmiş bir insandır. Bir dəfə Ağa Məhəmməd müəllim mənə dedi ki, imkan varsa Şakirlə Əhmədi birləşdirən bir şeir yaz. Dedim, ay Ağa Məhəmməd müəllim, Allah Ağa Məhəmməd müəllimə rəhmət eləsin. Sağ ol. Şakirin oğluna. Dedim, ay Ağa Məhəmməd müəllim, vallah bir balaca elə sənətkarlar haqqında şeir yazmaq biraz çətindir. Dedi, sən yazarsan. Dedim, Allah versə yazaram. Fikirləşdim. Şakirin səsindən dünyada olmur, Əhmədin də sözündən. Elə buradan bir qafiyə yarandı. Səsdə Şakir, sözdə Əhməd. Şirvana bir ot salıblar. Səsdə Şakir, sözdə Əhməd. Elə bil ki, bal dadırlar. Səsdə Şakir, sözdə Əhməd. Tək-tək gəldilər cahana, beləsin doğmaz hər ana, səs salıblar hər bir yana.
Səsdə Şakir, sözdə Əhməd. Vasif deyər qəlbim darda. Harda tapaq, sizi harda. Qiymətiniz yox diyarda. Səsdə Şakir, sözdə Əhməd. Eşq olsun Demur, yaşa. Sağ ol Vasif əzəmiz. Eşq olsun böyük sənətkarımız. Ay can, ay can, ay can. Haram gedirsen bu baharı çağı. Hey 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 hepimizim. De haram gedirsen bu baharı çağı. Yetmez sensiz kalan Şakir oyladı. Cezim hesretinden aralı dağı. Ağır yığınaklardan taparam seni. Ey ay kardeş, bu susmak sana yaraşmaz. Dur dur bağlı oğlum çalohu biraz. Bir eline gelem, bir elinde saz. Ağır yığınaklardan taparam seni aman aman. Heç bir hazineden tapılal değil. Heç bir hazineden tapılal değil. Senin ne kuzulur nezer baksu. Ay güzel aksu, ay elim aksu, ay obam aksu, ay güzel aksu. Sen de gel.
güzel aksın. Gözel elimiz obamız. Allah sizden razı olsun. Duş olsun hamuza.